وأن المساجد لله فلا تدعوا مع الله أحدا. بسم الله الرحمن الرحيم، الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد، أما بعد. طيب، السلام عليكم ورحمة الله وبركاته. تمالي بيس تباملي شيخ فوزان محاضرة سيدي ondan da Risale ile bile balaca bir minhac, mevzunun adı minhac-ı aimet-i da'va fi mesaili tekfir ve huruc. Ve tekfir ve huruc meselelerinde davet imamlarının yolu, menheci. Yine deyirəm, mövzu mühümdür. Ve həmçinin Şeyh Fovzana da, Şeyh Fovzanın fikirlerini de bu mövzuda oxumaq mühümdür. Çünkü bazı tekfirçiler, xavariclər Şeyh Fovzana istinad edirlər. Müəyyəni təkfir eləmək üçün və ya məsələn istinad edirlər Şeyh Fovzana ki, Şeyh Fovzan cahili üzr görmür və s. Lakin səhih budur ki, bunlar hamısı səhvdir. Şeyh Fovzan Həfizəhullah təbii ki, müəyyəndə ümumən ayrı görür, müəyyəndə ayrı görür. Çünki baxmayaraq bəzi fətvaları var, zahirən belə görsənir ki, təkfir edir, yox, söhbət ümumən gedir, müəyyəndən gedmir. Müəyyən tamam başqadır, imamın başqadır, müəyyən şərtləri başqadır. Və həmçinin Şeyh Fovzan, Həfizəhullah, cahili üzr görür, səhih budur. Var onun fətvaları, var onun fətvaları, lakin sonradan, axırıncı fətvaları görsənir ki, cahili üzr görür. Və nə qədər onun fətvası var, hətta Allah'a söyən var edə. Deyir ki, baxılır birdən cahil olar. Aydındır. Axırıncı fətvalarından həmçinin o sual verilmişdi ona, məhz Azərbaycan barədə. Yadınızda da o fətva yazılıb, əlhamdülillah. Yəni, orada açıq aydın çıx öz mənhəcin, xüsusən təkfir məsələsində, cahili üzül məsələsində və s. ki, göstərir ki, o, bundan öncəki və onun vaxtında olan sələflərə müvafiqdir. Və ümumiyyətlə, qardaşlar, birdən ola bilər, biri gəlsin, desin ki, məsələn, Şeyx İbn Baz cahili üzül görmür, dəlil. Və ya Şeyh Fovzan cahili üzr görmür. Dəlil də öyle axı. Alim dəlil deyil. Aydındır. Dəlil nədir? Quran sünnə və sələfin fəhmi, mənhəci. Birdən ola bilər, məsələn, Şeyh Fovzan görməsin cahili üzr, məsələn. Amma Şeyh Fovzan, daha doğrusu Şeyh İbn Baz. Şeyh İbn Baz da görür cahili üzr. Var onun fətvaları ki, cahili üzr görür. Aydındır. Yəni, tutaq ki, biri şəxs gətirsə, biri desə ki, məsələn, biri gəlsə sənə desə ki, bax, dəlillərdən Şeyh İbn Baz cahili üzr görmür. Nə deyirsən? Qardaş, bu şəxsdən gəlsə, mən sənə şəxslər gətirənəm 50 dənə. Sələfin 99% cahili üzr görür. Peyğəmbər sallallar sənə tutmuş sahabələrdən, tabiindən, sonra ətbaq tabiin, sonra gəlir onlar, böyük alimlər. Hamısı cahili üzr görür. Və hətta zəmanəsinə. Şeyh İbn Baz əgər zəmanəsində desə, bu zamanda Şeyh İbn Baz cahili üzr görmür. Aleyküm salam. Şeyh İbn Baz əgər cahili üzr görmür. Mən də sənə alim götürərəm. Şeyh Hüseymin. Həmən şəhərdə, həmən ləzzədə. Şeyh Hüseymin cahili üzr görmür. Nə deyirsən? Onu da deyəcəksən belə, amma onu da Şeyh İbn Bazı götürürüm. Sən də Şeyh Hüseymini, sən özün bilərsən, mən də özüm bilərəm. Həl olmaz axı. Sən təkvir edirsən, mumiyyələrin o bacılığa yoxdur. Hələ mənhəc qoymuşdur. Mən onunla danışanda, adilnə, xuruc məsələsi, təkfir məsələsində hakimin. O mənə başladı misallar gətirməyə. O dedi ki, bəs hansısa bir vaxtda bəzi alimlər hakimi kafir görürdü, bəziləri yox. Lakin onlar bir-birlərin arasında didişmirdilər. Yəni o demək istəyirdi ki, mənə, əşid, tax ki, mən görürəm, sən görmürsən də, buna görə, kiməsə görə biz aramızda şey eləməyik. Deyirəm, ay, hələ olmur, nə lan, sararsan. Birinci, şəxslərlə də ola bilər hansı zamanda hansı alim kafir görür. Ola bilər, lakin o dəlil deyil, baxma lazım dəlillərə, əsas dəlildir. Əsas Şeyh İbn Baz deyil, əsas Şeyh Albani deyil, əsas Maviyyə deyil, əsas Əli deyil. Dəlil də əsas. Dəlillərə baxlar, şəxslərə qalsa sən gətirirsən 5 dənə, mən sənə 10 dənə gətirərəm şəxs. Bu belə deyil. Lakin dəlilə baxma lazımdır. Ona görə bəzi təkfirçilər zəlalətlərindən bağlıdır. Biri də budur. Yəni, şəxslərə bağlılıq. Lakin təəssüf ki,
Təkfirçilər yox, hətta sələflər, öz iddia eləyən sələflər də var bu şey. Xüsusən bu hadisələr göstərdi, mumiyalar, Həddadi zat söhbətləri, bu son müsafiqlərin söhbətləri göstərdi ki, bizdə sələflərin arasında problem şəxsi bağlılığı var. Biri alimə bağlıdır, hə, o alim nədir, şeyləmir, deyir, mən də suram. O alim danışır, mən də danışmıram. O alim danışır, mən də danışıram. Bu nədir? Alimlər düzdür, yeri var bizim üçün. Hörmətimiz var. Alimlər, onsuz da biz onlara müraciət edirik. Nə oldu, biz özümüzdən bilirik. Baxırıq onlar, nə deyirlər? Baxırıq dəlillərə. Kimin dəlili səhiddir, onu götürürük. Hətta onlardan da böyük İmam Şafi kimi, Əbu Hanifə kimi, İmam Malik kimi, İmam Əhməd kimi. Onlar da belə münasibət qurmuşuq bunlarla da. Yəni, bağlılıq, biz ona görə məzhəbçiliyin əleyhinəyik. Məzhəbçiliyin nədir? Məzhəbçiliyin problemlərindən biri nədir? Bağlılıq. Bir şəxsə bağlı, o düzgün deyil. Dəllə bağlı olmalısın. Haqqa. Ona görə təkfirçilərdən biri də yazır mənə. Deyir, nə deyirsən, haqqı deyil. Nəcd alimləri, nəcd alimləri kafir görür və s. Subhanallah. Qalır. Nəcd alimləri deyirsənsə, nəcd alimləri kafir görməyənlər də var. Sən mənə nəcd alimləri gətirsən, mən də sənin nəcd alimlərini gətirəcəm kafir. İndi söhbət nəcd alimlərin söhbət dəlillərdən gedir. Əhlüsünnənin mənhəci var bu məsələdə. 14 əsrdir artıq. Təkfir məsələsində, xuruc məsələsində. Nəcdə, nə bilim, Suriyana, nə bilim, Liviyana deyil. Və budur, qardaşlar, əsas bunu tutun. Və budur. Ona görə, xüsusən də təhlükəli məsələlərdə. Xüsusən də təhlükəli məsələlərdə. Amma məsələn, tutaq ki, fikri məsələlərdə və s. Məsələn, içtihadi məsələlərdə, o məsələdə dəlili aydın olmayıb, məsələn. Eyb etməz, məsələn, fikri məsələlərdə eyb etməz. Yəni, hörmətlə yanaşırıq, alimlərimizdir. Düzdür, biz belə eləməklə alimləri inkar eləməliyik, hörmətsizlik eləməliyik. Aydın deyil, yox, bu haqdır. Haq hər şeydən böyükdür. Deyil.